Ölkəmizdə cari ildə 3000 hektar sahədə tütün əkiləcək. Birinci növ yaş tütünün 1 kilogramının satış qiyməti 16 qəpikdən 25 qəpiyə, ikinci növ yaş tütününki isə 8 qəpikdən 16 qəpiyə qaldırılacaq. Bu münasibətlə Şəkinin Suçma kəndində fəaliyyət göstərən tütün təsərrüfatçıları işlərinin intensivlik əmsalını artırıblar. Məsələn, keçən il tütün əkib becərmək məqsədi ilə 30 sot torpaq sahəsi götürən Soder Həsrətova bu il həmin rəqəmi 60 sota çatdırmaq qərarına gəlib. O ki qaldı təsərrüfatçıların bildirdiklərinə. Keçən il 30 sot götürmüşdüm. Ondan hardasa 1 ton tütün götürmüşdüm. Ondan. Hə, indi bir dənə 30 sot götürmüşəm də, 30-unu qıza, 30-unu özümə. 60 sotuq eləyir bir yerdə. Tütünçülük Suçma sakinlərinin ənənəvi məşğuliyyət sahələrindəndir. 1987-ci ildə isə Suçma tütünçüləri rekord göstəricilər əldə ediblər. Tütünün satış qiymətinin artırılmasından ruhlanan fermer Dadaş Həsənov bu il daha həvəslə çalışacağını söyləyir və quru tütünün satış qiymətləri ilə bağlı bunları nəzərə çatdırır. Bu illərin qiyməti mənə elə gəlir ki, 2 manata qaldırıblar quru tütün qiymətini. Elə deyirlər, indi bilmirəm, nə verəndə bilərik ki, necə vermişik. 2 manat olsa, bir də ki, müəyyən o fermerlərə, orta sahibkarlara ayrılan güzəşlər, məsəl üçün, su puludur, müəyyən şeylərdir. Bunlar da olsa, mənə gəlir ki, nisbətən yaxşı olar. Çoxları elə bilir ki, tütün yalnız siqaret üçündür. Halbuki bu texniki bitkidən 170 adda məhsul alınır. Bu baxımdan Suçma kəndində fəaliyyət göstərən tütünçülük təsərrüfatlarında perspektivlər və planlar ciddi müzakirə olunur. Lakin Dəhnə çayının üzərində fındıq bağlarının salınması təsərrüfatçıların fikrincə su probleminə gətirib çıxarır ki, bu da işi ləngidir. Kənddə bir neçə ailə tütün əkir. Əkilmiş sahələrin suvarmaq üçün biz inan ki, sutkalarla gedib Dəhnə çayı boyunca düz daşağıla qədər, baş daşağıla qədər gedib su yığırıq. Və gətirdiyimiz su yolda su itkisinə səbəb olur. Bizim aşağı dağ sahəsində Mingəçevir göl var. O göldən su çəkmək imkanı olsa daha yaxşı olar. Ümid edirik ki, suçma tütünçüləri cari təsərrüfat ilinə dəyərli töhfələr verəcək və onları narahat edən su problemi də öz müsbət həllini tapacaq.